Salam dəyərli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Yeni Yasamalın ən super binasından, binalarından biri olan binada 3 otaqlı təmirli mənzili təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 125 kvadratmetrdir. 17 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Qaz, su, işıq daimidir. Sənəd çıxarış qabçadır. Gördüyünüz hissə mənzilimizin giriş hol hissəsidir. Dəyərli izləcilər, mənzili daha təqdim etməzdən öncə xahiş olunur videonu bəyənib kanala abunə olasınız. Kanala abunə olasınız. Mənzilə daxil olarkən sol tərəfimizdə geniş bir düzgülü şkaftımız, qabodqamız bizi qarşılayır. Sağ tərəfdə sanitar qovşaqlarımız ayrı-ayrılıqda yerləşir. Giriş hissəmizdə hol istəyinizə təqdim edim. Mənzilimizdə yataq otağı, digər yataq otağı, mətbəx istəmiriz, qonaq otağımız və burada isə geniş qadırıb otağımız yerləşmişdir. Başlayaq mənzilimizin sağ tərəfdə sanitar qovşağımızdan təqdimatlar. Burda mənzilimizin bir sanitar qovşağı. Aksesuarları alın təmin olunmuşdur. Burda isə ikinci sanitar qovşağımız yerləşir. Bütün aksesuarları təmin olunmuşdur, duş qaben qoyulmuşdur. Yaşaışa tam hazır vəziyyətdədir. Mənzil təmir olunub, təmirdən sonra çox az yaşayış olunur geniş, gözəl kamodumuzu sizə təqdim edirəm. Sol tərəfdə mənzilimizin geniş qarderob otağı var. Qarderob otağına, yəni bütün lazımlı əşyaları yerləşdirmək mümkündür. Polkalar yığılıb, rəflər yığılıb, hamsa hazır vəziyyətdədir. Budur bizim qarderob otağımız. Burda isə mənzilimizin Yaşam otağı yerləşir. Geniş və lüksə malik yataq otağımız var. Mənzil ümumilikdə super təmir olunub. Yəni dövlət təmiridir, mənzil sahibi tərəfindən zövqlə təmir olunmuş mənzildir. Orada da bir dənə gardırobu şkafımız yığılıb. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaqdır. Nəsa sual yaranarsa, buyurun müraciət edə bilərsiniz. Video haqqında, mənzil haqqında fikirlərinizi də şərh bölməsində qeyd edə bilərsiniz. Bu mənzilimizin böyük yataq otağı idi. İndi isə keçək uşaq yataq otağımıza, ətraflı tanış olar. Onda qeyd etdim ki, lənzilimiz yerləşir 77 nömrə marshtdın düz yanında, ayına cara yaxın yerdə yerləşir. Mənzilin çıxarışı, kupçası var. Rahatlıqla ipoteka salmaq mümkündür. Mənzil nağd satılır, kreditlə satılmır. Buradan da çölə bir başa pəncərəmiz var. Uşaq dərs oxumaq üçün belə bir mebel yığılmışdır. Sağ tərəfdə və sol tərəfdə 2 ədəd uşaq dərs yeri üçün şkaflar və mebellər yığılmışdır. Burda isə mənzilimizin 2 ədəd uşaq krovatı var və girişdə bütün qapının üstünə əhatə edəcək mebelimiz yığılmış vəziyyətdədir. Uşaq otağımızı təqdim etdik. İndi isə keçəyik mətbəximizə və qonaq otağımızla ətraflı tanış olmağa. Burada geniş hol hissəmizi bir daha sizə təqdim edirəm. Mənzilimizin mətbəxi burada yerləşir. Mətbəximizdən eyvanımıza çıxışımız var. Mənzilimiz yarım skvoznoudur, yəni yarım yelçəkəndir. Gün düşən tərəfdir. Məzinin qabağı açıqdır. Yəni Binanın qabağını kəsmir. Mənzilimizin mətbəx hissəsi tavanımız müasir üslubda yığılmışdır. Bina çox keyfətli binadır. Geniş həyəti, maşın saxlamaq üçün həyətində ayrıca yeri, uşaq oynamaq üçün ayrıca yeri, bisetka yeraltı dayanacağı da mövcuddur. 2 ədəd sürətli siqma lifti var. Sof baxımlı, keyfiyyətli binadır. Geniş xolu var. Mənzil sayı azdır. Bura mənzilimizin qonaq otağıdır. Kvadrat qonaq otağımız var. Təxmini 30-32 kvadrat ölçüyə malik. Qonaq otağımız var. Qonaq otağımızdan həm bu tərəfə, həm də bu tərəfə pəncərəmiz var. Burdan eyvanımıza çıxışımız da var. Bir sözlə, mənzil çox super, təmir olunub, zövqlə işlənilib. Rahatlıq üçün hər bir şey nəzərə alınıb mənzildə. Qonaq otağımızı sizə təqdim etdim. Bir daha mənzil haqqında ümumi məlumatı qeyd edim. Mənzilimiz 125 kvadrat metr ölçüyə malikdir. 17 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Qanunu 3 otaqdan ibarətdir. Yarım yelsəkən, skvoznoy mənzildir. Çıxarışı var, qazı, su, işığı daimidir. İpotekiyə yararlıdır. Mənzil naqdsatılır, kreditlə satılmır. 055 444 41 45 nömrəsi ilə əlaqə saxlayıb əlavə sualınız varsa soruşa bilərsiniz. Sizdə satışda məhsulunuz varsa, buyurun bizə müraciət edə bilərsiniz. Video çəkilişini və satışını təşkil edə bilərik. Videonu bəyənib kanala abunə olmağı unutmayın.